Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriya hazırda 3 layihə üzərində çalışır. Əlilliyi olan şəxslərlə bağlı virtual innovasiyalar parkı layihəsi ilə bu kateqoriyadan olan şəxslərin məşğulluğu təmin olacaq, əmək bazarına və sahibkarlıq fəaliyyətinə cəlb edilməsi həyata keçiriləcək. Həyata keçirilən bu və digər tədbirlərin, ölkədə həyata keçirilən tədbirlərin təsirləri üzərində təhlillər aparırıq. Bunların əhaliyə təsir imkanlarını imkanları üzərində araşdırmalar aparırıq və əlbəttə ki, əmək bazarının gələcəyi ilə bağlı araşdırmalar da bizim ciddi diqqət yetirdiyimiz məsələlərdəndir. Bilirsiniz ki, texnologiyanın gətirdiyi bir çox deməli imkanlar əmək bazarına da öz təsirini göstərməkdədir və bu dünyada gedən bir prosesdir. Bir çox peşələr çox sürətlə sıradan çıxır, yeni peşələr meydana çıxır və bu baxımdan da peşə deməli bu istiqamətdə bilik və bacarıqların artırılması, yeni bacarıqlara yiyələnmə istiqamətində tədbirlərin həyata keçirilməsi hazırda aktual məsələ kimi qarşıda durur. İşarə dilinin rahat öyrənilməsi üçün hazırlanan Telegram bot layihəsi həmin şəxslərin ətrafdakı insanlarla ünsiyyətini asanlaşdıracaq, onların cəmiyyətə inteqrasiyasına yardım edəcək. Hər bir yerdə, ailədə, məişətdə, müxtəlif bu və digər dövlət xidmətlərini alarkən, müxtəlif səyahətlər edərkən çox rahat şəkildə bu mobil əpi yükləməklə çox rahat şəkildə müxtəlif belə deyək, dialoqu qurmaq imkanları yaranacaqdır. Bu layihə üzərində biz indi hal-hazırda xeyli irəliləmişik. Bu qeyd etmək istəyirəm ki, Heydər Əliyev Fondunun nəzdində fəaliyyət göstərən Regional İctimai Birliyi və Karlara Dəstək İctimai Birliyi və işarə dili lüğətini hazırlayır. Bu doğma jest dili layihəsi çərçivəsində biz də bu layihəni biraz da inkişaf etdirərək onu daha canlı, daha interaktiv bir vəziyyətə gətirmək istəyirik. Müayinə sorğu sistemi layihəsi çərçivəsində isə müəyyən mövzular üzrə sorğuların aparılması, toplanan məlumatların mobil tətbiq və ya web səhifə üzərindən sistemə göndərilməsi, əldə edilən məlumatların təhlil edilməsi və hesabatların hazırlanması planlaşdırılır. Qeyd edək ki, bugün Milli Observatoriyanın yaradılmasından 2 il ötür. Qurum əmək, məşğulluq, sosial müdafiə sahələrində monitoring, təhlil, proqnozlaşdırma sisteminin yaradılması istiqamətində fəaliyyət göstərir.